Allah Taala İbrahim surəsində ard-arda İbrahim peyğəmbərin dualarını qeyd edir. İbrahim surəsinin 37-dən başlayırıq. Deyir, Rabbena, inni əskəntu min zürriyyəti. Ey Rəbbimiz, mən öz nəslimdən, zürriyəmdən olan şəxsləri min bəziyyəti də məskunlaşdırdım. Bi vadin qeyri zi zərqin ində beytikəl muharram. Evinin, yəni haram edilmiş, biz ki, deyirik ki, Kəbə evinə də əl-məscidul haram deyirik, bu da sənin haram edilmiş, yəni möhtərəm saymış qayda qanunları olan evinin yanında 30 ələfsiz bir vadidə məskunlaşdırdın. Bu da onu deyir ki, hələ İsmail balacadırsa, nə vaxt, məsələn, Kəbə evini tikəcək İbrahim Peyğəmbər? Deməli, İbrahim Peyğəmbərə məlum idi ki, sənin evin, o, yəni Kəbə evinin, məsələn, o körpə uşağını gətiribsə xanımı ilə, hələ oğlu gəlir biraz böyüsün ki, onun köməkliyi ilə Kəbə evini ətrafını tiksin. Niyə? Niyə deyir ki, məskunlaşdırdım? Rabbena, liyuqimussala, ilahi, bunu belə elədim ki, onlar namaz qılsınlar. Kim namaz qılsın? Müzəkkərin cəmindədir özdə. Yəni, Quran namaza nə qədər önəmdir? Namaz açar söhbətlərdəndir burada. Fəcəl əfidətən minən nasi təhvi iləyhim. İlahi, insanların könüllərini, özə qəlb deyilmir də, könüllərini. Qəlb burada emosionallıqdan biraz uzaqdır, rasionallıqdır. Amma burada əfidətən deyilib, könüldən söhbət edib. Yəni, daha çox emosional hissi bağlılıq da var. Deyir, ilahi, insanların könüllərini, onlara qarşı meyilli eləkdir. Və rüzuqhum minə səmərat və onlara məhsullardan, cürbəcür məhsullardan ruzi ver. Niyə? Ləalləhum yəşkurun. Bəlkə onlar şükr edələr. Rabbena, innəkə tə'ləmu mə nuxfi və mə nu'lin. İbrahim Peyğəmbərin dualarının özünü də bir etiqadı, irfani bəhs olaraq təhlil etmək lazımdır. Ey Rəbbimiz, həqiqətən də heç şübhəsiz sən bilirsən ki, biz içimizdə nəyi gizlədirik və nəyi də aşkar bildiririk. Və mə yəxfə ələllahi min şeyin fil ardı və lə fissəma. Yerdə və göydə elə bir şey yoxdur ki, Allaha gizli olsun. Niyə ailəsini qoydu? Çünki dostunun yanında qoymuşdur. Nəinki dostunun yanında qoymuş ama, bəlkə yer göydə heç bir şey ona gizli qala bilməyəcək bir yaradanın qarşısında qoymuşam. Yəni, iman bunu bəsləyir ki, hansı bir adama desələr rasional, deyər, hala sən nə danışırsan, mən ailəmi gedim, harada qoyum, bunları kim eləyəcək? Qoy, babu, bu da bir sınavdır. Əlhamdu lilləhilləzi həmd olsun o Allaha ki, vahəbəli ələl kibəri mənə qoca yaşlarımda İsmailə və İshaq onları hədiyə verdi. İndi biz də deyirik ki, birinci, ikinci, yəni bunların da bəhsi var. İsmail böyük oğlan olub, İshaq böyük oğlan olub. Hansı böyük oğlan olub? İndi burada baxsaq, İsmailin adı öncə gəldi. Bəzi hədislər var, yəni Quran bunu təsdiq eləmir. Bəli, burada İsrailiyyət rəvayətləri var. O şeylər ki, Tövratdan gəlir, o şeylər ki, Peyğəmbərlərə nöqsan gətirir, bunlar İsrailiyyətdir. Firona verdi arvadını, nə bilim, göyə Sara xanımı. Qız Peyğəmbərlə bağlı, üzürsəm, qızlar var. Hə, göyə verdi Firona, bu qələt bir şeydir, bunu Allahın Peyğəmbəri əsla belə bir Allah şey arvadını götürüb Firona verə bilməz. Bu hissərdə var ki, deyir ki, sən götür, heç olmasa bu sənə övlad verər. Və İbrahim Peyğəmbərin o xanımı İsmail adlı oğlu oldu. Və buradan İsrailiyyət girir ortalığa ki, güya Sara xanım başladı qısqanmağa. Yəni, bir qadın özü təklif edibsə, ərinə sonradan niyə qısqansın ki, götür bunu qovla buradan, uzaqlaşdır, mən deyir, Hacəri görmək istəmirəm. Yəni, görəm, qısqanıram. Amma bunu
Quran təsdiq etmir. Yəni peyğəmbərin xanımı götürsün onu qısqansın, ərini məcbur eləsin ki, götür bunları uzaqlaşdır və Allah Taala da belə bir əmr eləsin ki, götür arvadını zadı apar günə harasa qoy günə. Yəni bu da bir, yəni İsrailiyyatdır, bunu qəbul etmək çətindir. Yəni olsun o Allaha ki, qoca yaşımda mənə İsmail və İshaqı hədiyyə elədi. Yəni hər Hacərdən oğlu olub İsmail şeydən. Yəni bu da peyğəmbərin atası da axı İshaqdan gedəcək Bəni İsrail. İsmail peyğəmbərdən gələcək bizim peyğəmbər. Sonradan deyir ki, İnnə Rabbi ilə səni uddua. Yəni yetişib İbrahim peyğəmbər. İbrahim peyğəmbər burada təvəqqi baxımından Allah'a dua eləmir, ha. Ay Allah bunu elə, ay Allah onu elə. O eləyir ki, yəni Allah artıq onu qəbul edir. Həqiqətən də mənim Rəbbim mütləq və mütləq duanı eşidəndir. Artıq o İbrahim dövrə düşün ki, get quşları, ilahə mənə göstərinirsə, ölüləri dirildirsən. Artıq bu çatıb müəyyən bir məqama. Rabbi cəalni muqimə salati. Bax, bunu qunutda da, yəni əzizlər, izləyənlər o Quran ayəsini oxuya bilərlər. Rabbi cəalni muqimə salati. Və min zurriyyəti. Ey Rəbbim, həm məni namaz qılan elə, həm də mənim nəslimdən olanları namaz qılan elə. Yenə də namaz. Namaz məsələsi yenə də burada qabardır. Rabbənə və təqabbəl duayı. İlahi, ya Rəbb, mənim duamı qəbul elə. Burada bir dənə də açar ayə var, onu da demək istəyirəm. İndi, buyur. Hansıdır? Rabbənə və firli. Ya Rəbb, məni bağışla, bax, bunu da qunutda onu dalırsan, demək olan. Vali valideyyə və iki valideyni bağışla. Valil mümininə və möminləri bağışla. Yavma yaqumun hesab. Yəni, hesab günü bərpa olacaq zamanda. Burada nədir? Yəni, burada bütün möminlərə bir namaz qılana vəzifədir. Nə? İlahi, məni bağışla, valideynləri dua etmək, bir də möminləri dua etmək. Yəni, çünki İbrahim Peyğəmbər bizim üçün üsvədir, nümunədir. Yox, burada bir məsələ də həll olunur. O da hansı məsələdir? Orada, o da ki, Azər məsələsidir, əziz istəyirsinə. O ki, deyirlər ki, Azər kafir, bütpərəst olub və bilirik ki, İbrahim hələ çağan vaxtında Azərə qayıtdı, dedi ki, çünki Quran ata işlədib onun üçün. Amma bu cəmis olur. Hə. Orada dedi ki, mən sənin üçün bağışlanma diləyəcəm. Allah ona qadağan elədi ki, çünki Quranın qırmızı xəttidir. Quran müşriklərə dua etməyi əsla qadağan edir. Peyğəmbərə də deyir. Deyir ki, nə olarım? Baba, bu da açar ayədir ya, tövbədədir. Peyğəmbərə Allah əmr edir. Nə olarım? Qəbrinin üzərində dur. Nədir bu? Qəbrinin üzərində dur, nə deməkdir? Dəfinləmə, dəyəm. Mömin, yox, bu müşrikə deyir, ha. Deməli, möminin qəbrinin başında dayan. Kim bizə deyir, qəbrin başında dayanma, eləmə? Bunu Quran təsdiq. Allah-u Ekber, salam azıq ilə. Allahümə səlli alə Muhammed və Ali Muhammed. Bu ayə ki, qayrıq, müşrikün qəbrinin üstündə dayanma, o deməkdir ki, möminin qəbrinin üstündə dayan. Və lafı səlli. Onlara əsla namaz qılma, burada namazı səllinin həm dua mənasında da götürə bilərik, həm namaz mənasında da götürə bilərik. Bu o deməkdir ki, möminə sən namazı qıla bilərsən, dua da edə bilərsən qəbrində. İndi məsələ burasındadır ki, bu məsələ də bizə həll oldu. Allah qadağan etmişdi Azər üçün dua etməyi. Qoca vaxtı bu da təyin elədi ki, İbrahim Peyğəmbər dedi, mənim iki valideynimi də bağışda. Deməli, buradan bizim üçün aydın olur ki, Azər onun valideyni deyildir. Çünki valideyni olsaydı Azər onun, Allah ona qadağan etmişdi, İbrahim Peyğəmbərə qadağan etmişdi ki, Azər üçün dua etmə. Yəni, qoca vaxtı İbrahim Peyğəmbər Allahın sözündən çıxdı, yenə də Azər üçün dua elədi. Yəni, bu nə məntiqdir? Biz hamımız gözəl bilirik ki, bu qondarma şeylər haradan çıxır, əməvi məktəbindən çıxır ki, Allah İbrahim Peyğəmbərin atasını müşrik çıxarsınlar ki,
buradan bizim peyğəmbərin atası müşrik çıxarsınlar. Allah. Və sən qayıdıb deyəcək düşünər İbrahimin atası müşrik olub, sən peyğəmbərinin də atası müşrik olub. Niyə peyğəmbərin də atasını müşrik çıxartmaqdan maraqlıdırlar? Çünki Əbu Talibi də müşrik çıxartsınlar. Bütün əhli şəriləşdirmək. Və öz müşrik babalarına legitimliyi qazandırsınlar. Düşünən, nə olsun mənim müşrik, nə olsun Əbu Sufyan müşrik olub? Nə olub Maviyyə, indi mömindilər, yəni bu qəbildilər. Saffat surəsinin 83-84-cü ayələri. Və innə min şiətihi ilə İbrahim, Nuh Peyğəmbərdən danışdıqdan sonra Allah Taala deyir ki, həqiqətən də İbrahim onun şiələrindən idi. Kimin şiələrindən idi? Nuh Peyğəmbərin. Və bəzi adamlar var idi ki, qayıdıb deyirdilər ki, şiə sözü Quranda pis mənada gəlir, parçalayacı mənada gəlir və bu söz batildir. Bu sözü batil edən Quranın ayəsidir. İbrahim Peyğəmbərə deyir ki, Nuh Peyğəmbərin ardıcılığı idi, tərəfdarı idi. Və burada son ifadə gəlir, o ilə də yəni şeyləmək istəyirəm söhbətmə. Deyir, iz ca ərabbəhu bi qalbin səlim. Allah Taala necə İbrahim Peyğəmbəri tərif etdiyini deyir ki, Allahın yanında nətərdir. Və bir zaman o Rəbbinin yanına səlim, yəni təslim olmuş sağlam bir qəlblə gəldi. İndi təfsir alimləri, bu səlim qəlb nə deməkdir? Burada bəhs ediblər ki, nə deməkdir? Nə deməkdir? Bəzi alimlər qayıdıb deyirlər ki, sağlam, səlim qəlb deyəndə o nəzərdə tutulur ki, yəni şirkə bulaşmayıb, bulaşmamış qəlb. Gözəl bir təfsirdir, bir zid yoxdur, yəni qəlb şirkə bulaşmayıb. İmam Əli əleyhissalama nisbət verilən şeydəki kimi, kəlamda kimi, dedilər, necə bu məqamı çatdım, dedi, uşaqlıqdan qəlbimin başında oturdum, nə Allahdan başqa varsa yaxına da bıraxmadım. Bəziləri deyib ki, günahlardan, kin, küdurət və nifaqdan olan qəlb anlaşılır. Bəli, buna da heç kəs, İbrahim Peyğəmbərin həyatına baxsaq, görərik ki, kin, küdurət, nifaq kimi şeylərdən uzun olub. Başqaları deyib ki, sağlam qəlb dedikdə, dünya sevgisinə aludə olmayan qəlb başa düşülür. Çünki bütün xəta və günahların başında məhz dünya sevgisi durur. Bayaq Samir müəllim o açıqladı ki, İsmaila sevgi, indi mən oradan ora qayıdacağım, niyə İsmaila sevgiyi o dedim, yəni bütün bu mənalar hamısı bu səlimə aid edilə bilər. Deməli, dünya sevgisi, çünki bütün bəlaların başında dünyaya sevgidir. Və nəhayət sağlam, yəni səlim qəlb dedikdə Allahdan başqa heç nəyi düşünməyən qəlb nəzərdə tutulur. Bu da peçat yekun. Şu Əran surəsinə gəlirik. Yəvmə la yənfəu malun və la bənun. O gün ki, nə mal fayda verər, nə oğlanlar bənun. Çünki həmişə oğlanlar, oğlan uşaqlarına daha çox şey qoyublar da, qız uşaqları nədir, oğlan uşaqları. Allah, İbrahim Peyğəmbərin dilindən Allah da təsdiq edir, deyir ki, ahirət günündə, yəni o gün ki, ölülər diriləcək, nə mal bir fayda verəcək, nə oğlanlar. İlla mən ətəllahə bi qalbin səlim. Məgər ki, bir o kəs gəlsin Rəbbinin yanına, Allahın yanına həmin səlim, yəni sağlam qəlblə. İndi bayaqları baxırdım şeydə, Əl-Mizan təfsirində Samir müəllim danışarkən baxırdım. Gördüm ki, mərhum Əllamə Təbətəbai neçə dənə versiyalar gətirir burada ki, illa burada nədir? Müttəsildir, münfəsildir və yaxud da nədir? Yəni, başqa mənalarda çıxa bilər. İndi belə nə deməkdir? Yəni, o gün nə mal, nə də oğlanlar fayda verər. İlla burada nədir? Birləşdiricidir, yoxsa ayrıcıdır? Əgər birləşdirici olsa, onda belə çıxacaq ki, yox, əgər bir adam sağlam qəlblə gəlsə, o zaman malı və oğlanları ona fayda verəcək. Yəni, belə bir məna çıxacaq. Neçə nəfər müxtəlif rəylər deyirlər, amma ən belə ağla batan rəy burada birləşiyə aid olmamasıdır. Niyə?
Çünki gələcək belə bir məna çıxar ki, Allah həmin axirət günü malda, oğlanlar da insana fayda verəcək. Yox, Allah Taala deyir ki, nə mal, nə oğlanlar heç bir fayda verməyəcək. Məhz o dünya sevgisi bayaqlarda gidiyor, hamısını arındırdı, təmizləndirdi Allah Taala. İlla ancaq o adam fayda əldə edə biləcək ki, o bir dənə qəlbi ilə gəlsin. Bütün hər bir şeyin də olmasa, sağlam, heç bir xəstəliyə bulaşmamış. Çünki başqa ayələrdə də var idi, onların qəlbində mərəz var, xəstəlik var və ya Allah onların xəstəliyini bir az artırar, mərəzin bir az artırar. Məhz burada da ki, bu qəbil qeyd olunur.